dənə qədəş. Arada bir dənə də belə yüngül var isə içəri. Çox Nəyətən? Yaman düşmüşsən. Tanımay qədəş. Avaratçı da özünə düşmüşsən. Qədəş, sənin bratvanınca avaratçılıq eləməlidir də. Biz mühümlü adamlarıq, əlhəmdülillah. Sənin bratvan anca avaratçılıq eləməlidir, qədəş. Qurban olaram sənə. Yaxşı olacaq inşallah. İnşallah. Ha qədəş, şimdi işlər nə yerdə olacaq be? Orada vəziyyət necədir? Sirkəliysən Kürdəxanını. Başqa cür, zamində həmək pul verib çıxmışam zamində. Apreldə zamində qutarır. Nə gedirsən? Abi, gedib şikayət edib məndən ki, şillə vurmuşam. Gedib şikayət edib, arvadı bir dəməkdə uşağına oturub durur. Nə? Gedib şikayət atıb da üstümə ki, mənə pul verir. Maşını verdim də heç nədən. Gətir. Bəlkə bu məhkəməyə getirdim. Gətir. Hə, aprelin birinə deyəcəm ki, qoca dedi ki, mütləq gəlsin. Gətir. Qədəş. Sultəpə uşaqları sənə də bas salamdılar deyə. Bratvalar hamısı. Gələnlər tanıyanlar hamısı salam salam. Gedirəm. Oldu qədəş, qurban olaram. Özündən rahat ol, qədəş. Allah, Allah, Allah. Saf salamlar. Özü qoru, yaxşı olacaq.